İşğaldan azad olunmuş ərazilərdə aparılan yenidən qurma işləri böyük qayıdışa hesablanıb. Həmin ərazilərin minadan təmizlənməsi ilə paralel olaraq quruculuq işləri də həyata keçirilir. Görülən işlərin davamı olaraq işğaldan azad edilən Laçın rayonunun Güləbird kəndində suelektrik stansiyası istifadəyə verilib. Bu məqsədlə Güləbirdə səfər edən prezident İlham Əliyev Həkəri çayı üzərində yerləşən stansiyanı işə salıb. 7000 nəfər əhalinin elektrik enerjisi ilə təminatında mühüm rol oynayan Güləbird elektrik stansiyası işə düşəndən sonra Həkəri çayından səmərəli şəkildə istifadə etmək mümkün olacaq. Güləbət elektrik stansiyasında hər iki agregat tam gücüylə işləyir və ümumi e, qoyulu gücü 8 meqavatdır. Güləbət elektrik stansiyası əsas etibarlə hazırda ilkin olaraq e, deyək ki, Lachın layanın cənub hissəsini, o cümlədən e, Qubadlı rayonunun Qubu bizəsini e, elektrik enerjisinə təchizatında böyük rol oynayacaq və əsas asısı Qubaxtda yeni tikiləcək 110 35 10 kilovoltluq yarım stansiyaya məs Güləbirdən enerji ötürüləcək və Güləbird elektrik stansiyası yəni perspektivdə ümumiyyətlə bütün Qarabağdakı deyək ki, elektrik stansiyaları, yarım stansiyalar hamısı Azərbaycan ümumi enerji sisteminə qoşulacaq və Qarabağda dairəvi elektrik təchizat sistemi yaradılacaq. İşğal dövründə və üçtərəfli bəyanata əsasən ermənilər Laçını tərk edərkən dağıdaraq sıradan çıxardığı Güləbər Su Elektrik Stansiyası demək olar ki, tamamilə məhv edilmişdi. Qurğular və avadanlıqlar yandırılmışdı. Sonradan isə dövlət başçısının tapşırığına uyğun olaraq qısa müddət ərzində stansiyaya sismara verildi. Bu işğaldan azad olunan rayonlarda prezidentin iştiraki ilə istifadəyə verilən ilk infrastruktur layihəsi olacaq. Azerenerji Açık Səhmdar Cəmiyyəti işğaldan azad olunan digər ərazilərdə işləri davam etdirir. Füzulədəki Şükürbəyli yarım stansiyası e, tam yenidən qurulur, ərazisi genişləndirilir, hansı ki Şükürbəyli yarım stansiyası işğaldan azad olunan ərazilərin elektrik enerji təchizatında e, müstəsna rol oynayacaq, yəni əlaqələndirici olacaq. Bundan başqa Füzulinin özündə artıq e, 110 35 10 kilovoltluq yarım stansiyası yarım stansiyanın inşasına başlanılıb. Kəlbəcərdə 110 35 10 kilovoltluq yarım stansiyanın tikintisinə başlanılıb. Və bundan əlavə, şüşəyə bildiyiniz kimi 110 kilovoltluq yeni xətt çəkilir, şüşədə 110 kilovoltluq yeni yarım stansiya tikilir. Yəni bütün istiqamətlərdə işlər həyata keçirilir. Həmçinin Kəlbəcər və Laçın rayonlarında Ermənlilərin dağıtdığı digər suelektrik stansiyalarında bərpa ediləcək. Kəlbəcərdə 12 suelektrik stansiyasının yenidən qurulması planlaşdırılır. Beləliklə Kəlbəcər və Laçında dağıdılan həmçinin bərpa edilən stansiyaların generasiya gücü 120 meqavat olacaq.